Bugün çox həyəcanlıyam. Biz Ukraynadan, Gürcüstandan, Moskva, Azərbaycandan, Eurovision'ın keçmiş və indiki iştirakçılarını bura toplamışıq. Düşünürəm ki, bu şov hamını valeh edəcək. Konsertə giriş sərbəstdir. Herkes memnun kalacak. Şehrin merkezinde quraşdırılmış sahnede açık səmada çıxış edəcəyik. En azı burada 100 milyarlı insan toplaşacak. Burada heyecanlı olmamak mümkün değil. Məncə Eurovision 2012 təşkilatı cəhətdən ən böyük şov olacaq desək, yanılmarıq. Bu müsabiqə səhnəyə ilk dəfə çıxanların həyatında ən böyük şov olacaq. Bu ölkəni, şəhəri tanıtmaq üçün böyük imkandır. Məncə Azərbaycana gələnlərin çoxu mediada əvvəl yayılan yanlış məlumatlar üzündən başqa təsəvvürə malikdirlər. Lakin ölkəmizə gələn hər bir kəs Azərbaycana, onun sakinlərinə heyran olacaqlar. Bu ilki şov favoriti əlbəttə Səbinədir. Biz ümid edirik ki, o qalib gələcək. Eyni zamanda Rusiya təmsilçilərinə dəstəkləyirəm. Səbinə qalib gəlməzsə, onların qələbə qazanacağına ümid edirəm. Bilirsiniz ki, mən Rusiyada yaşayıram. Azərbaycan və Rusiya qalib gəlməzsə, mən səsimi Engelbert Humperdinck-ə verəcəm. Mən onun pərəstişkarıyam. Əcnəblər bu şov vasitəsilə şəhəri, onun memarlığını, mədəniyyətini tanıyacaqlar. Azərbaycan bugün necədir? Bunu göstərə biləcəyik. Eurovision vasitəsilə onların diqqəti Azərbaycana yönələcək.